Beşinci fəsil, yəni əməliyyat sistemləri mövzusunun ikinci cəhd testlərinin izahına baxırıq. Birinci səhifədə, yəni 11-ə qədər kimin nə sual var çat bölməsini yazın. Həmin suallara baxaq. 11-ə qədər, yalnız 11-ə qədər olan hissədə kimdəsə sual varsa yazın baxaq. Aha, demək bura yazılı 4-6. Dördüncü suala baxıram. Kimin nə sualı olsa yalnız 11-ə qədər olan hissədə yazın baxaq. 3 də var idi. Diskin formatlaşdırılması nə üçün yerinə yetirilir? Diskin iki səviyyədə formatlaşdırılması var. Bir formatlaşdırma budur. Məntiqi formatlaşdırma deyir özü də buna. Diskin S, D, Y olaraq bir neçə hissəyə bölünməsi. Halbuki bunlar üçü də bir diskdir, bir hard diskdir və ya bir SSD-dir. Biz onu bir neçə hissəyə bölmüşük. Buna fiziki formatlaşdırma deyilir. Bir də diskin məntiqi formatlaşdırılması var. Diskin məntiqi formatlaşdırılması onun budur. Bir dəqiqə. Görürsünüz burada NTFS fayl sisteminin adı yazılıb. Cığır, sektor, cluster. Bunlar artıq bu məsələlər gedir fiziki formatlaşdırmaya. Diskin bir neçə bölməyə ayrılması, məntiqi formatlaşdırma, bilmirəm deyəsən bayaq tərsinə dedim. Bir neçə hissəyə bölünməsi məntiqi, amma cluster, sektor, cığır bunlara bölünməsini isə fiziki formatlaşdırma deyilir. Formatlaşdırılması, yəni bu dediyim iki şeydən biri olmalı cavab variantlarında çap etmək dəxli yoxdur, yadda saxlamaq dəxli yoxdur, sıxılması dəxli yoxdur, diskin həcmi artırıla bilməz. Diskin sektorlara bölünməsi fiziki formatlaşdırmadır, bəli. İki də var hətta. Faylın tam adının düzgün göstərildiyi forma hansıdır? Əgər dərsi izləmişsinizsə, orada belə bir şeylə mütləq qarşılaşmalıydınız ki, hər hansı bir qovluq olsun və ya fayl olsun, ona gedən ünvan və bu formada işarələnir. Disk qoşa nöqtə, sonra slash, bir-birindən slashlarla ayrılan qovluq adları və axırda slash, axırda da faylımız. Məsələn, slash, tutaq ki, nə bilim, PDF. Və bu olur həmin faylın tam yolu, tam ünvanı. Düzgün yazılış forması. Demək, başta bizdə disk adı gəlməli idi. A variantında olmadığına görə gedir. Ondan sonra B variantı katalog yox, baş katalog və yaxud disk, qurğu deməsi daha düzgün olardı. S variantında nöqtə vergül yazıb səhvdir. D variantında isə götürüb birində belə, birində tərsinə xəttlər qoyub səhvdir. Bu sualımızın düzgün cavabı oldu Y variantı. Müəllim, mənim bir sualım var sizə. Bəli. Deyək ki, S variantında qurğunun yanında var nöqtəli vergül. Deyək, o nöqtəli vergül deyil, iki nöqtədir. Belə götürək. Aha. Onun yanındakı ad katalog ama nöqtəli vergül deyil. Bu düz olardı yoxsa sıfır olardı? Hayır. Ümumiyyətlə, nöqtəli vergül ola bilməz burada. Hamısı qoşa nöqtə olmalıdır. Aydın. Ha, daha doğrusu qoşa nöqtə olmalıdır nədir? Yox. Bir dənə qoşa nöqtə burada qoyulur. Bunların arasında bilirsən necə? Nöqtəli vergül belə izah edeyim. Əgər faylın adında və qovluğun adında nöqtə virgüldən istifadə eləmisənsə ad olaraq. Yəni heç bir problem yoxdur. Yəni hal-hazırda alt katalog nöqtə virgül yazılışında heç bir səhv yoxdur əslində. Çünki istər qovluğun, istər faylın adlandırılmasında nöqtə virgül qadağan işarə deyil. Qoşa nöqtə ola bilər qadağan olsun, böyük, kiçik. Oldu, sağ Aysa onlar ol. qadağan, ama Beraber. nöqtə virgül qadağan olmadığına görə qoyula bilər burada. Hamısında da qoyula bilər. Hətta heç bir problem yoxdur orada. Faylda da nöqtə məsələn Başa düştüm. nəm JPG filan yazılır. Vsyo. Təbii ki, bunun sonunda JPG-dən axırda nöqtə vergül olmamalıdır. Çünki genişlənmə vsyo qurtardı. Ondan Genişlənmədi. sonra nəsə yaza bilməzdi. Hə, yəni Teşekkür onda ederim. qovluq adlarında burada olmasının problemi yoxdur. Amma belə normalda burada qoşa nöqtə düşdüyü kimi bunlarda da hamısında avtomatik öz başına düşmür də yəni var. Sən qoymusansa olar, qoymamısansa da ki düşməyəcək öz-özünə. De tam yolu Sonra tam adı ikisi de hayır. aynı şeydi böyle. Faylın tam adı, faylın tam yolu eyni şeydir. Dördüncü sual var idi bir de bizde.
4. Failin adı hansı maskaya uyğun deyil? Bu sualı mənə yazıb Nərmin. Eğer mümkündürsə mikrofonu aç mənlə bu sualı müzakirəyə qoşul. Bilmək istəyirəm ki, burada nəyin qaydasını bilməmsən? Sualın həll olunma qaydası, yoxsa iki variant arasında qalmışsan? Necə? Əslində çıxdaş eləmişdim. Sadəcə D variantını düz olaraq götürmüşdüm. O da magistratura 2021 sonra ulduz qoyub da, yəni ulduzda bir neçə simvoldan ibarət ola bilər deyə D variantı düz gəlmişdir. Amma D variantında da deyəsən səhv ordadır ki, magistratura sözünün əvvəlində ulduz qoyub. Yəni onsuz da söz magistratura ilə başlayırsa, yəqin ki ona görə D variantı olmur da. Yəni əvvəlində başqa bir simvol olmadığı üçün B olur. Yox, birincisi bizdə şərtlə deyir. Hansı uyğun deyil, düzdür mü? Mənə yanlış lazımdır. İlk növbədə. İkinci növbədə isə burada ulduzdan söhbət gedirsə, ulduz əgər xatırlayırsınızsa, bir, iki... Bir və ya bir neçə simvol ola bilər. Hətta tapmaya da bilər. Belə bir qaydası da var da. Yəni, bunun əvvəlində ulduz qoymağım bu o deməkdir ki, magistratura sözündən qabaqda nəsə ola da bilər, olmaya da bilər. Olmaya da bilər. Amma ulduzun orada olmaması o deməkdir ki, orada 100% heç nə yoxdur. Yəni D variantında magistratura sözünün ulduz qoyub da, amma nəticə olaraq heç bir şey tapmamağı normaldır. Aydındır? Amma elə bildim mütləq olmalıdır, nə sanına görə. Ola da bilər, olmaya da bilər. Bəli. Amma A variantında problemimiz nədir? A variantında problem yoxdur ki, problem B variantındadır. B var. AB variantı problem odur ki, sual olanda mütləq bir simvol olmalıdır əvvəldə. Amma magistratura sözü ilə, yəni özü sözün özü başladığı üçün, yəni əvvəldə də heç bir simvol yoxdur. Ona görə ilk orada yazılan sual səhvdir də məni. Bəli, bəli, bəli. Ümumiyyətlə bu tip suallarda sizə bir tövsiyəm var ki, yəni belə deyim də, o çox rahatlaşdırır əslində axtarmağı. Deyir ki, hansı uyğundur, uyğun deyil. Dərhal fikirləş ki, M-dan qabaqda da heç nə ola bilməz. Deməli, bəli, orada sual işarəsi görsəm, o səhv variantdır. Bir də docx x-nə qutarır. X-dan sonra da əgər hansısa variantda sual görsəm, deməli, o da, o da səhv olacaq. Bəli, əvvəlində və sonunda sual olan variantları ilk növbədə axtarsaz, əksər hallarda çıxır. Bax, məsələn, onun suala baxın bir dənə. Deyir ki, hansılar uyğun gəlir? Mən dərhal baxıram ki, K-dan əvvəl bir də sıfırdan sonra suallar olsa, o variantlar yanlışdır. Aha, sıfırdan sonra yanlışdır. K-dan qabaq yanlışdır. K-dan qabaq yanlışdır. Bəli. Şo, biri 5-6-nı çıxmışamsa, məncə artıq cavab variantımız... Bəli, 3-4 olur. Hazırdır. 2 niyə olmur? Ona görə ki, kitabdan sonra 4 dənə şey var, 4 dənə sual olmalı idi, bir dənə yox. Bəli, bir dənə yazdım. Elə işləmək daha yaxşıdır. Yəni, imtihanda belə bir sual olsa, desək ki, seç, mənim bu dediyim qaydanı seçməyə başlasanız, daha tez taparsınız. Vaxt itirməli. Bəli. Sonra 6-cı sual var. 6-cı. O da mənim sualım idi. Mənim. Baxıram, baxıram. Qovluqdakı faylın adı Master PPTX idi. Bu faylın həmin qovluqda yerləşən başqa ad qovluğu köçürdükdən sonra belə oldu, yer dəyişməyə. Aha. Bu tip suallarda həmişə həll yolu standart olan sual tipləridir. Həmişə də eyni qayda ilə həll olunur. Bir dəqiqə Word açsaq göstərəcəm indi tam-tamla. Yardım bunu. Hə, hazır. Baxın, bizim əvvəl adlanan qovluğun içində, baxın, əvvəl adlanan qovluq içində sənəd adlı bir .exe faylımız var. Və bu faylın hal-hazırdakı cari ünvanı, tam yolu deyək, budur. Yaxınlaşdırım. Bu nədir? Hal-hazırda həmin faylın tam yolu. Hələ ki yer dəyişmə filan eləməmişəm. Ha, faylın
yer dəyişmədən öncəki tam yoludur. İndi yer dəyişmə eləyəcəm. Necə? Deyirəm ki, olduğum bu qovluq hansı qovluqdur? Əvvəl qovluqdur. Da mən əvvəl qovluğunun içindəyəm. Bu qovluğun içərisində sonra adlı bir yeni qovluq yaradıram. Sonra. Və nə edirəm? Bu faylı götürüb həmin qovluğun içinə daşıyıram. Faylım hara getdi? Sonranın içinə. Və yer dəyişmə elədikdən sonra həmin faylın tam yolu, tam ünvanı çevrilib oldu bu formada. Faylın yer dəyişmədən sonra ki tam yolu. Bildiniz mən nə edim? Əvvəl belə idi, ilk variantı. Faylımız əvvəlin içərisində idi. Sonra mən götürdüm, əvvəlin içərisində sonra əlavə elədim. Faylı götürüb onun içinə atdım. Elə bir belə təsəvvür edin ki, sumkanın içinə atmışdın telefonu, sonra sumkanı açıb, içinə bir dənə kaşlyok qoyub, kaşlyokun içinə atdın telefonu. Əvvəl sumka telefon gəlirdi, sonra sumka kaşlyok telefon gəldi. Araya bir dənə nə girdi orada? Kaşlyok girdi də, onların ikisinin arasında. Burada da əvvəlin içində idi sənəd, sonra araya nə girdi? Sonra adlanan bu qovluq girdi. Və belə testlərdə bizə həmişə deyir ki, əvvəl məlum deyil, bu yoxdur. Amma sonrakı hal məlumdur. Sonra belə olub, yəni yer dəyişmədən sonrakı hal budur. Bundan istifadə et, əvvəlki halını tap. Bundan əvvələ qayıtmaq üçün, yəni bundan daha öncəki halı tapmaq üçün bir dənə nəyi ortadan çıxartsaq kifayətdir. Bir dənə bunu ləğv eləsək, vəsio. Əvvəlki, öncəki halı almış olduq. Beləliklə biz nə etmiş olduq? Hər dəfəsində yer dəyişmədən sonra belə olub, yer dəyişmədən öncə necə olmuşdur dediyində, ən axırıncı qovluğu tapın oradan, faildan sol tərəfdə yerləşən axırıncını. Onu xəyalən ləğv elə ki, əvvəl o olmayıb, o sonradan yaradılandı. Və salam. Baxaq suala. Deyir ki, yer dəyişmədən sonra belə olub, Yer dəyişməyə qədər deyirsə, avtomatik olaraq biz nəyi silirik? Faildan solda yerləşən bu təqdimatı. Deməli, fayl əvvəl birbaşa nəyin içindəymiş? İnformatikanın içindəymiş. Təqdimat sonradan yaradılmışdır. Nə deyir? Yer dəyişməyə qədər faylın yerləşdiyi qovluğun tam adı necə idi? Yer dəyişməyə qədər fayl hansı qovluqdaymış? İnformatika qovluğundaymış. İnformatikanın tam adı necə idi? Tam dediyinə görə informatikanın özü də daxil, tam sözünü deməsəydi özü daxil olmayacaq. Olacaq S, desktop, informatika. Bu olur nə? Yer dəyişməyə qədər faylın yerləşdiyi informatikanın tam yolu. Baxıram variantlara. S, desktop, informatika, elə bir variantımız var. D variant. Altıncı sualla bağlı kimdəsə anlaşılmayan nəsə qaldısa soruşun. Yoxdursa davam edirəm. Yəni, mən belə suallarda, bu tip suallarda failin adından bir dənə əvvələ baxmalıyıq. Həmin o qovluğu da xəyalən ləğv edirik. Sonra isə soruşulan şərtdəkini yerinə yetirməliyik də. Yəni, master pepsi. Aha, təqdimat. Tamamilə doğru. 5-ci sual. 5-ci sual kitabda olan əzbər bir sualdır. Əməliyyat sistemi yükləmə mərhələləri var. Özdə sxem şəklində olmalı, səhv etmirəmsə. Tətbiqi proqramların daimi yaddaşa yüklənməsi deyə bir mərhələ orada yoxdur. Dərsdə var idi o. Əməliyyat sistemi yükləmə mərhələləri. Səhifənin aşağısında olan bir sxemdir. Orada Y variantı deyə bir şey yoxdur, bu bir. İkincisi isə Y variantını o qədər rahat qoyublar sizə tapmaq üçün. Necə rahat qoyublar? Ümumiyyətlə, Y variantındakı cümlə var. O, praktiki cəhətdən heç cür mümkün deyil. Bilirsiniz, niyə mümkün deyil? Çünki proqramlar hansı yaddaşa yüklənir? Yüklənmə mərhələsi hara yüklüyürük proqramları? Yəni, açmaqdan gedir söhbət. Proqram açanda hara yüklənir?
əməli yaddaşı. Hard disk. Yox, sərt diskdən əməli yaddaşı. Daimi yaddaşa proqram yüklənmir heç vaxt, bu mümkün deyil. İndi kitabda həmin o sxemi göstərəcəm sizə ki, sonra səhv elədiyiniz sualları gedib axtarıb oranı tapasınız. Və hardasa 58-59-60-60-59 filan belə bir yerdə olacaq yəqin ki. Burada əməliyyat sistemi yükləmə mərhələləri. Bax, söhbət bu sxemdən gedir. Məsələ arasında ki, elədiyiniz səhvləri kitabdan axtarmırsınız. Axtarsanız, həm də ki, özü üçün yaxşıdır ki, göz yaddaşı nə yadınızda qalır. 11-ə qədər sual məncə bitdi. 21-ə qədər, yəni növbəti səhifədən gedir söhbət. 21-ə qədər kimdə nə sual var, yazın çat bölməsinə baxaq. Qabağa qaçmayın hələ ki. Mən bir sual verim. 16-cı sualda da o dəyəri biz çıxacaq da o zaman. Yəni, deyil ki, qolun əvvəlki vəziyyətinə görə. Ya, bir də baxaq. Hər hansı qolluqda dəyər doq faili saxlanılır. Alt qolluq yaradılır, dəyər alt qolluq daşınır. Alt qolluqdan sonra həmin faili tam adı. Hə, nəyi silirik? Yəni, dəyər olanı silirik, yoxsa dəyər olanı silirik, deyər məncə. Əgər dediyimizi bir dənə yada sal, biz nəyi silməliyik, nədən qabaqdakı silməliyik? O zaman sənədləri silməliyik. Yox, bir də bunu unut, yəni bu sualı boş ver, bunu boş ver. Hələ baxma. Nəyi silirik qayda olaraq, necə idi, necə dedim mən? Nədən qabaq ki, sən silirik dedik. Nöqtə olandan qabaq ki, nə yəni? Deyir. Bir dənə suala bax. Bir dənə. Burada nəyə silmişdik? Nədən qabaqdakı silmişdik? Təqdimat sözü silmişdik də. O da masterdən nədən? Masterdən qabaq deyəndə ki, master PPT özü nədir? Yəni, təqdimat faildir. Faildir. Yəni, mən bu sözü almaq istəyirəm səndən ki, bu faildir. Deməli, biz belə çıxır ki, nəyi silirik? Faildən öncəkini. Ay, sol. Failin əvvəlində yerləşəni. Burada bəs failimiz nədir? Doq. O zaman. Dəyərdən öncəki. Aha, failimiz budur. Biz bunun hansı yerin yox. Bundan qabaq ki, doqu silə bilərik. Bəli. Mən dedim ya. Doqu sildim. Yer dəyişməyə qədər olanı tapdım. Daşınmaya qədər failin yerləşdiyi qovluğun, aha, daşınmaya qədər failin yerləşdiyi qovluğu hansıydı? Sənədlər. Sənədlərin tam adı necə idi? Sənədlər özü daxil. Tamam, anladım. Çox sağ olun. Yolda yiyə var. Bəli. Baxaq, görək neçə yazmışsınız bura çata. 14. 16-ya baxdım. Yəqin ki, 16-da qalmadı nəsə. 19 yazmışsınız. 14, hə? 14 sonra 19. 14 nədir? Bu da çox asandı. Elə sual var ki, hə, izah tələb eləyir. Tamam, yəni orada mənim heç bir narazıçılığım yoxdur. Çünki izah eləyirəm, sevə-sevə izah eləyirəm. Elə suallar hərdən verirsiniz ki, o izah tələb eləmir. O sizin özünüzün əzbərləməyinizi tələb eləyir. Ki, onu eləmirsiniz. Kitabda yazılıb, səhifə 60-da aşağıda. Yazılıb ki, faylın adlandırılmasında, qovluğun adlandırılmasında, hətta genişlənmiş səsində də 9 dənə qadağan olan işarə var. Əgər onları əzbərləsəz, bax, çıxıb burada. Bu sualı həll eləmək nə var ki? Aha, mən əzbərləmişəm ki, sual olmaz, düz xət olmaz, ulduz olmaz, slash qətiyyən. Nə qaldı? Avar, bu qədər sadə. On dokuz. Aha. İndi mənə qulaq asın. İzah eləyirəm. Nəsə tam aydın olmasa təzdən soruşarsız baxar. Qovluqda 6 ədəd fayl var. Bir qovluğu təsəvvür edin. İçində belə bir fayllarımız var. Bax, bunlar 6-dən.
Bizə lazımdır ki, axtarışda, yəni burada məsələn tutaq ki, sual, nə bilim, m, ulduz filan belə şeylər yazıb axtardığımda o 6 dənədən hamısı yox. Yalnız və yalnız bu 4-ü tapılmış olsun. Daha doğrusu buradan başlayır. Axtarışı necə aparmalısın? Sual budur. Baxıram variantlara. İlk növbədə gözümə dəyən variant Y variantıdır. Y variantı bu 4 faili tapar mı? Baxıram. M-dən sonra bir sual qoymaq o deməkdir ki, M-dən sonra yalnız bir simvol gələ bilər. Amma nə MP3-də, nə MP4-də, nə MP3-də, nə MP2-də, M-dən sonra bir dənə gəlmir. Ona görə nə? Y variantı yanlışdır. Sonra D variantına sataşdı gözüm. D variantını yoxlamaq istəyirəm. Görüm D-də problem varmı, düzdürmü? Görüm D-də yazılıb ulduz, sual, M-i. Ulduz sual M-i nə deməkdir? Yəni M-dən qabaq hökmən bir dənəsə var, amma ondan da qabaq nələrinsə olmasında problem yoxdur. Ola da bilər, olmaya da bilər. İ-dən sonra nəsə ola da bilər, olmaya da bilər. MP ilə başlayır, sonrasında nəsə ola da bilər, olmaya da bilər. Baxıram. Deməli M-dən qabaq sual işarəsi O-nu tapır, ulduzda C-ni tapır. Deməli bunu ödəyir. Bu birisində M-dən qabaq sual işarəsi E-ni ulduzda D-ni tapacaq. Orada da problem yoxdur. Həmçində burada da onları tapır. MP, MP. D variantında M-dən qabaq S-i sual tapır. Ondan qabaq heç nə olmadığını görür. Ulduz heç nəyi tapmır. Və MP sonra 3. Və bu birisində də baxıram ki, M-dən qabaq S bir dənə sual işarəsinin yerini tapılır. Ulduzun yeri boş. MP-dən sonra YG tapılır. Burada da OK. D variantı mənə düz kimi göründü. Hələ ki, D variantını saxlayıram. Sonra baxıram, məsələn, S variantına. S variantına görəm ki, M-dən sonra bir dənə sual işarəsi qoyub. Amma burada, məsələn, D-M-D-O var ki, İ-dən sonra 3 dənə şey gəlib, bu onu tapmaz. Bu belə getdi. Sonra baxaq görək, hansı variantı yoxlaya bilərik. Məsələn, B variantını yoxlayaq. Əgər B variantı ilə axtarış aparsaq, İçində mi olub, əvvəlində sonunda fərqi yoxdur, nə olur olsun. Sonrası da MP ilə olan. Baxıram ki, hamısının içində mi var. Əvvəlində nələrsə var. Mi-dən sonra da nələrsə var. Və nöqtə MP, hamısında MP-dən sonra nələrsə var. B variantı da mənə düz gəldi, hələ ki. Və baxıram A variantına. Mi-dən qabaq nələrsə ola da bilər, olmaya da bilər. Amma burada əvvəldə mütləq nəsə var. Və İ-dən sonra nələrsə ola da bilər, olmaya da bilər. M-dən sonra nələrsə ola da bilər, olmaya da bilər. Əslində, A-la D variantı demək olar ki, eynidir. Burada M-dən qabaq bir dənə nəsə olmalıdır, ondan da əvvəl nələrsə olmalıdır. A variantında da M-dən əvvəl nələrsə olmalıdır, amma başda mütləq bir dənə nəsə var. Eyni şeyi tapmış olur. Demək, belə çıxır ki, bu testdə A da düzdür, B də düzdür, D də düzdür. Yox, burada məsələ nədir? Nəyə fikir vermək? Biz bir şey, bir detalı qaçırdıq. Deyir ki, bu failların içindən yalnız bu 4-ünü tapanları seç. Mən baxıram ki, mən B variantı ilə axtarış aparsam, bu 4-ündən başqa S-M-I-yi, M-D-B-ını da tapa bilərəm, amma halbuki o tapılmamalıdır. Bu belə getdi. A variantı ilə də axtarış aparsam, A variantı mənə əlavə olaraq nəyə tapmış olacaq? Yenə də S-M-I-yi nöqtə M-D-B-ını tapmış olacaq. Halbuki o mənə heç lazım deyil. Mən konkret olaraq D variantı şəkildə axtarış aparsam, həqiqətən də bu 4-ü tapılacaq. Bu 4-dən başqa nə MIG-MP3 tapılmayacaq, nə də SMI, MDB də tapılmayacaq. Çünki MP-n olanı tapır deyə bu tapılmır. Burada da MIG-i tapmır, çünki qabağında sual var. Həqiqətən də yerdə qalan digər 4-ünü tapır. Anlaşılmayan nəsə varmı? Mən B variantının niyə olmadı dediniz? Ona görə ki, B variantında bu yazılış həmçinin bunu da tapır. Elə deyil. MIG-i tapmır o. Başa düşdüm mənim çoxsan. 21 yazmışsınız.
Bax, niyə belə suallarda biraz özünüz belə axtarmırsınız, nə bilim, məntiqi nə tərə həll edirsiniz, məntiq testlərini, biraz baxırsınız, fikirləşirsiniz. Bu da məntiqlə tapılası bir şeydir də. Yəni, insan bir balaca fikirləşər ki, sualdır da, bir əvvəl baxım özüm, eləyə bilmərəm, hə, sonra soruşaram ki, filan şeyi buradan bilmədim. Amma sizin çoxunuz neynir? Ay Allah, yekə sıxayım, sox, mən bunu eləyə bilmərəm, qutardı, dərsdə soruşaram. Bu elə bir sualdır ki, indi izah edəcəm, özünüz tanıcaqsınız ki, ayda, gör, biz nəyə həll eləməmişik. Bunu birinci sinif uşağını göstər, izah elə ki, bu 7. Sən test nöqtə tıxıtığını tap, oraya necə gələ bilərsən? Labirintlə hərəkət elə. Birinci sinif uşağı barmağını qoyub xəttlərin üstünə gedər. Amma siz onu eləməmişsiniz. Ona görə ki, özünüzü inkişaf elətdirmir sizə. O, özünü inkişaf elətdirmək, elə sualı iki dəfə görsən belə onu analiz edib tapmaqdır. İmtihanda bəyəm 25 sualın 25-i də bizim dərsdə işlədiyimiz əzbər sual olacaq, yox. Bir dənə nəsə fərqli bir şey qoyacaq, amma asan. Amma fikirləşmək lazımdır da. Nə olsun ki, mən ondan görməmişəm. Amma oxuduğum şeydir də, yəqin ki. Y diskindən test.txt-yə qədər. Çünki şərtdə soruşur, necə gəlmiyorlar? Hərəkət yolu budur. Y-dən çıxdım yola, düşürəm bura. Gəlirəm belə, düşürəm bura, gəlirəm belə. Başqa hər ona gələn yol var, yoxdur. Və mən bu xəttləri nələrin içindən keçərək çəkdim? Y, sonra xətt gəldi çatdı nəyə? Qrafik, ondan da gəldi çatdı testə. O variant məndə harada var? D variantında var. Başqa heç cür mən bu fayla gəlib çata bilmərəm. Nə burdan çıxıb, belə-belə gəlib, ora gəlib çata bilmərəm, burada ona gedən xətt yoxdur. Nə də məsələn, gəlin tutaq ki, bura, bura, düşün bura aşağı, sonra buradan ora necə qayıdacam mən? Burada da yol yoxdur. Mənim yeganə ora gələ bilmək yolum budur. Baba, təzdən çəkirəm, belə. Şövə salam. Növbəti səhifə. 37-yə qədər sualı olan. 31. 23. Baxıram 23-ə. Siz digər suallarınızı 37-yə qədər olanları yazın. Mən 23-ə baxıram. Deyir ki, kompüterdə bir dənə cədvəl faylı. Cədvəl faylı deyəndə ki, yəni sonu XLS ya da XLSX fərq eləmir. Ondan bitən fayldan gedir söhbət. O fayl 6 müxtəlif şəkildə yaddaşa göndərilir. Bir dəfə C diskində kitab 1 qovluğunda akt 1 adı ilə, bir dəfə akt 2 adı ilə, bir dəfə C diskində kitab 1 qovluğunda nə bilim, akt 2 adı ilə, bir dəfə nəm kitab 2 qovluğunda akt 1, akt 2 adları ilə. Oxşum, 6 dəfə müxtəlif adlarına saxlanılma həyata keçirilir. Nə istəyir? Deyir ki, bu zaman kitab 1 qovluğunda, aha, yəni harada kitab 1, kitab 1, kitab 1. 3-də kitab 1 yoxdur, 5-də kitab 1 yoxdur, 6-da kitab 1 yoxdur. Getdi. Neçə müxtəlif fayl yaranmış olar? Mənim diqqətimi nə çəkir? Yerdə qalıb 1, 2, 4. Amma baxıram ki, 1-dəkinin adı nədir? Akt 1, XLS. 2-nin adı Akt 2, XLS. Adlar tamamilə fərqlidir. Amma 4-dəki Akt 2, XLS. O elə 2-nin eyni şeydir. Sadəcə olaraq, balaca böyük söhbəti var orada. Dərsdə belə bir kəlmə keçir ki, əməliyyat sistemlərində, yəni Windows-da hər hansı bir qovluğun, faylın kiçik hərflə, yaxud böyük hərflə adlandırılması eyni cür qələmə verilir. Yəni, sən bir şey yekə hərflərlə, master, ya da balaca hərflərlə master yazmışsansa, bu eyni ad sayılır. Genişlənmə belə. Genişlənmədə də, bəli. Belə çıxır ki, 2 ilə 4 əslində eyni fayllardır. Eyni adlardır daha doğrusu. Onda bu 3 arasında, bu, bu və bu 3 arasında fərqlilər hansılar olur? Neçə dənəsə fərqli olur bu üçündən?
İkisi. 1, 2. 4 artı 2'nin eynidir. Aydın oldu. 31 nömrəli sual. B olmaz. Cavab B olur, ha. Hə, okey onda. Ya səhv yoxlamışam, ya da səhv verilib arxada onda. Çünki 8. 8 faildir, hərəsi bir klasdır. Yes, təşəkkür edirəm. Başqa, bir dəqiqə, 31 başqa soruşan var idi. Bayaq geniş izah verin buna. Klaster deyəndə, həmişə bu söz deyirəm ki, bab bunu gözünüzün qabağına gətirin. Bir dəqiqə, düşün aşağı. Bab bu cədvəli. Cədvəlin hər bir daması bir klasteri göstərir. Klasterin ölçüsü nə qədərdir? 4 kilobayt. Yəni, bu bir dənə damanın ölçüsü bura 4 kilobaytdır. 512 bayt həcmə malik olan fayllar. 512 bayt 4 kilobaytdan balacaqdır. Yəni, həmin o fayl bu 4 kilobaytlıq damanın içində necə yerləşdirilir? Onun balaca bir küncünə, 512 bayt, getdi bu 11 küncünə. Bunun boş qalan yerinə başqa şey yazmaq olurmu uşaqlar? Sualım sizədir. Hayır, olmaz. Olmaz. Deməli, fayl bura düşdü, qutardı. İkincisi, o da başqa bir yerə düşəcək. Boş qalan yerini olmaz, qutardı. Üçüncüsü, həmçinin 4, 5, 6, 8 dənə faylın hər biri ayrı-ayrı yerlərə yerləşirlər. Yəni, təsəvvürlə ki, 8 uşaq hərəsi bir dişdə dönərdən doyur. Bəyəm olar. Hamısı elə bir dönərin qırağını tutub dişləyəcəklər ki, fəsə, bizə bir dişləyir bəsdir. Yox, yəni, buradakı məntiqi deyirəm də. Hər kəs təzə bütöv dönər istəyir ki, nə yiyərəm, yiyərəm. Hər bir dönəri alıb qırağından dişləyir və hər öz dönərinin pulunu da verir. Burada da hər bir fayl klasterlərin hər birinin içində bir damcı düşür, qalan boş qalır. Bir damcı düşür, qalan boş qalır. Yemir də qalanını, boş saxlır edir. Amma yenə də həmin o hissəni bütöv şəkildə tutmuş sayılır. Başqa birini onun içində üst-üstə yerləşdirmək olmur. Onda belə çıxır ki, 8 dənə belə fayl hərəsi bir dənə belə klasterə gedəndə, yəni 8 dənə də klasterə yerləşəcək. Aydın o mənəsə varsa, soruşun təzdən deyim. Yoxsa davam edirəm. 37-yə kimi sual var mı? Yox. 41. 41. Yox, hələ ki 37-də cavab səhv verilmiş ola bilər. Baxacağam, bir dəqiqə, 36 var burada hələ. Hansı düzgün fayl adıdır? Mən deyim, orada C ilə Y bəndini arasında qaldım. O da LPT tək olanda normalda ola bilər də alt kimi. Məsələn, rəqəm, biz demişdik ki, LPT 0-dan 9-a qədər olanda bu olmaz. Çünki paralel portlar onda axtarır. Bir dənə C ilə Y arasında qaldım. Qalan o biləri başa düşmüşəm. Məsələn, kon adı olaraq təkcə yəni, ola bilməz. B variantı da həmsinin. Kon 1-dən 9-a qədər də dediyi ola bilməz. Amma C ilə Y arasındakı fərqi bilmədim. Elə ona baxmağa çalışıram ki, görək. Cavabda Y çıxıb, amma LPT tək ola bilər axı. Yəni, ikisi də onda düz salmış olmur. Hə, burada yəqin ki, texniki bir səhv gedib. Ola bilsin ki, burada bir yazmaq istəyiblər. Aa, yəqin ki, hə, rəqəm yazmaq istəyiblər deyə səhv çıxarır bunda. Məncə. Bir dənə o başa düşmədim. Hə, yəni, bildim. Hal-hazırda bu sualın iki doğru cavabı var. Bəli, ona görə soruşmaq istədim. Çünki tək LPT yazmaqda da problem yoxdur. Bu qadağan olmuşların genişlənmədə də olmasının heç bir problemi yoxdur. Problemi yoxdur, bəli. Bəli, doğrudur. Buradan sual yoxdursa, 52-yə kimi suallarınızı yazın. 41-ə baxım, 41 nədir? Windows əməliyyat sistemində mümkün fayl adlarını seçin. 1, 3, 6. Baxaq. Deməli, 5-də problem odur ki, adlandırmada ulduz olmaz. Ulduz yalnız axtarışda istifadə oluna bilər. Sual da həmçin. 2, 5 getdi də, yəni variantları çıxdım. Şu. Okay. Ne var? Sağ səhv edin burada. Bəli, orada da B yazmışdım mən də, A çıxıb onu.
Evet. Sağ düzgün cevap verdi. Ha, aferinmiş. Yani cevap variantından tutmak olur da ki eğer sen B tapmışsansa o da 1 3 6'dır. Ama cevabı 2 4 5 verirlerse demek burada sualı quranda ya niyet o olub ki düzgün olmayanları seçin deyilsin ve A variantı verilsin. Yəqin ki elə olub. Çünki tamam o A variantındakı cevap B variantının əksidir də. Bir var 1 3 6 tapmışsan 1 3 5 filan çıxır. Deyir, onu da düşünürsən ki yəqin mən bir dənə nəyisə səhv eləyirəm. Amma cevap tam sənin cavabın əksi çıxır. Mən arxada səhv eləyib də. Sonra 52'ye kadar sual. Belə görürəm ki yoxdur. Mən bundan sonra sualım yoxdur. Yaxşı. 66'ya kadar kimdə nə sual var? 56 yazıldı. Baxıram 56'ya. ...56'ını soruşan, yazmayan kim varsa boş olsun mənlə müzakirəyə bir yerdə baxaq suala. 61'e da sonra mənim. Necə? 61'e baxarıq sonra. Baxarıq. 56. 56'ını kim səhv yazıbsa və ya yaza bilməyibsə, əgər alınırsa mikrofonu açsın danışaq. Ki görək burada nə alınmır, harada da problem, həmin problemin üstünə düşək, onu aradan qaldıraq. 61 izahirin getməlisən. Baxım görüm 61 nədir, sonra qayıdıram 56. Məsələdə mən. Yaxşı, 61-ə baxıram, 56 yadımdadır. Qayıdacağam sonra. Aramızda tələsən var, ona görə birinci buna baxıram. 258 səhifəlik sənədimiz var. Yazdım 258 səhifə. Bu sənədlə bağlı bizə nə məlumdur? Həmin sənəd birinci və sonuncu səhifəsində şəkil var. Yəni, onun iki səhifəsində şəkil var. Yerdə qalan 256 səhifəsində isə tam o başqa bir şey var. Nə var? Baxıram ki, digər səhifələrində sətir, simvol, aha, mətn var o düşün. Mən ne edəcəm? Bunları ayrı-ayrılıqda hesablayıb toplayacağım. Çünki bunlar bir dənə faylın içidir. Ayrı-ayrı fayllar deyil mən onların ayrı-ayrı işləyim. Bir faylın içidir. Şəkilləri hesablamaq üçün həcm bərabərdir. Biz hələ bu mövzuya çatmamışıq şəkil hesablamaq məsələsini. Amma birinci 256 vur 5 olar, ola bilsin ki, xatırlayanlarımız var aramızda. Amma kim ki bilmir. 2-5. Biz bunu gələcəkdə keçəcəyik 11-ci fəsildə. Yəni, əgər qaydasını kimsə bilmirsin, narahat olmaz. Hələ o bölməyə çatmamış. İndi burada həcmi hesablamaq üçün bizim qaydamız nədir? Şəklin enini vurmalıyam uzununa, onu da vurmalıyam. Rəngçalarının, o ikinin qüvvətindəki rəqəm neçədirsə, həmin o qüvvətə. Birinci fəsildə əlifbalarda necə eləyirdik? İki üstü nəsə, o üstə vururduq. Eyni qaydada eləyəcək. Bəli. Şəklin ölçüləri 256-nın 512-yə. 256, yəni 2 üstü 8, 512, yəni 2 üstü 9. Rənglə bağlı mənə nə verilib? 32 rəngçaları, 32, 2 üstü 5 olduğuna görə mən oradan 5 bit lazım. Və unutmuram ki, bu şəkildən 2 dənə idi. 2 səhifə deyirdi. Bərabərdir. 5 atıram qabağa mani olmasın, bizə yerdə qalır 2 üstü 18, 5 vurulsun, 2 üstü 18. 1 kilobayt 213 bitdi. Mən bunu 213-ə bölsəm, nəticəni kilobayta çevirmiş ola bilərəm. 5 vurulsun, 2 üstü neçə? 5 qalır kilobayt. O da nə qədə eləyir? 5 vurulsun, 32. Yəni 160 kilobayt. Bunu tapdıq. İndi baxaq, mətnlə bağlı nə məlumdur bizə. Yerdə qalan səhifələrdə yəni, söhbət neçə səhifədən gedir? 256 dənə səhifə qalıb yerdə. 256 səhifə vurulsun. 32 sətir vurulsun.
64 simvol. O da 306'dır. Və bütün bu hesablamalar, ASCII, Unicode bunu bilməliyik biz bu məsələlərdə. Heç nə yazılmıb, heç nə yazılmayanda nə götürürdü ki, yəqin ki, yadımızdadır. ASCII. ASCII-də də 1 bayt idi. Hesablayıram bunu. Hamısı mənə verir 229. Bayt. ASCII Unicode sualları bayt. 219 mənim. Bir dəqiqə, 11, hə, 19. ASCII Unicode məsələləri bitlə yox, bytlə həll olunur. Bunu da yadda saxlayırıq. Yuxarıdakı bit ilə bu byte idi. İndi mən bunu 210-a bölsəm kilobayt alınacaq. Yəni 512 kilobayt alınmış olacaq. 209 qalırdı. Onda belə çıxır ki, mənim bu faylımın həcmi nə qədər imiş? 160 bir yarısıdır, 512-də bir yarısıdır. Faylımızın tutumu 612 kilobayt imiş. Diskdə neçə klasterə yerləşəcək? Klaster 672. Hə. Klaster mənim damamdır. Bu damaların biri 6 kilobaytdır suala görə. 672 kilobaytı bölüb rəngləmək üçün mənə neçə dənə belə dama lazım gələcək? 112 idi, deyil mi? Bax, əgər 672 6-ya tam bölünməsə, yəni 112 tam neçə salınsa, bu o deməkdir ki, 112 dənəsini tam doldurub, bir yarısıda bir damcı keçib o birisinə. Mən o 113 olacaq lazım. Amma burada 672 6-ya tam-tamına bölünür. Yəni bu 6 kilobaytlıq damaları tam-tamına tutmuş olur da. 112 dənə böləndə, 112 dənə tam belə dama, yəni klaster alınır. Sənə diskdə yəni bu bölünsün 6. 112 klasteri tutacaq. Sual varsa soruş. Yoxdur anladığım qədərilə. O zaman mən qayıdıram 56. 56-cı sualda nə etməliyiz? Faylaydı. Mən bizə birinci növbədə klasteri verməlidir ki, mən bilim ki, damanın birini mən neçədən hesablayacağam. Baha veribmi? Bəli, verib. Daman biri 4 kilobayt. Sonra 5 kilobaytlı qrafik fayl. Aha, 5 kilobaytlı qrafik fayl. Deməli, bu bir dama 4 kilobaytsa, 4-ü bura, 1-i də bura. Həmin fayla neçə dənə klaster lazım oldu? 2 dənə. Buna 2 klaster getdi. 2 kilobaytlıq mətn faylı. Bunun boş qalan yerini yazıla bilməz. O da getdi, tamam, başqa bir yerə oturdu. 2 kilobayt. Bura düşdü, qalan da boş qaldı. Deməli, həmin fayla neçə dənə klaster istifadə olundu? 1 dənə klaster istifadə olundu. 14 kilobaytlıq səs faylı. O da bunların yarımçığı ona lazım deyil. Gerir tamam ayrı bir yerə yerləşdirilir. Tamam biri 4 kilobaytdır. Bu 4. Bu 4. Oldu 8. 12. Bu da 14. Qalan yarısı da boş qaldı. Nəticə etibarilə o fayl neçə klasteri tutmuş oldu? 4-ünü. Bu da 4 dənəsini. Buna 2 klaster, buna 1 klaster, buna 4 klaster. Nəticə etibarilə nə qədər? 7 klaster istifadə olundu. 7 klaster hərəsi 4 kilobaytdan 28 kilobayt eləyir. Altmış altıya qədər kimdə nə sual var? Yazın, soruşun. Altmış. Filan bize diyebilirsen mi bir sektörün tutumu ne kadardır? Bu
Bunu hamınız əzbər bilməlisiniz. Çünki bu izah tələb eləmir. Bu əzbər tələb eləyir. Bir sektor dəyişməz heç vaxt. Deməli. Necə ki 1 byte 8 bit əzbərləmişik, ASCII 1 byte Unicode 2 byte əzbərləmişik, nə bilim, başqa nə isə əzbər. Bu da əzbərdir də. Bir sektor nə qədər? 512. 0.5 byte. 512 byte. Ya da ki biraz daha işimi rahatlaşdırmaq üçün 0.5 kilobayt da deyə bilərəm. O zaman 14 sektor neçə? 7. Adi tənasübdür də. Düz tənasübliyi var burada. Ona görə çarpaz eləyirik. X bərabərdir 14 vur 0.5 böl 1. O da eləyəcək 7 kilobayt. Riyazi sual görəndə elə qorxursunuz. Yox, mən bunu eləyə bilmərəm. Özünüzə inamınız yoxdur elə. Bəlkə də ona görə belə sualları dəqiq götürürsünüz. Hə, riyazi yox eləyə bilməyəcəm. Müəllim, burada 57-də aynən D bəndi, bu iki bənd arasında fərqi tapa bilmərəm. Nə ilə nə arasında? Aynən D. Aynən B yoxdur. D, B-də sual var, ola bilmir. Ola bilməz. Ha, bizdən zaten ola bilməz. Saçmışam mən. Eləyim ki, ola bilər. Soruşurum mən orada. Saçmışam. Altmış altıya qədər var mı? Mən 54-cü sualda Y variantını tapa bilmədim kitabdan. İzah edərdi zəhmət olmasa. Bu şey deyil. Maksimum 8 genişləməsi maksimum. Nə yazılıb burada? MS-DOS əməliyyat sistemində fayl adının birinci hissəsində 8, yəni ad hissəsi. Maksimum 8. Amma sağ tərəfi genişlənmə hissəsi isə maksimum 3 simvol ola bilər. Nə deyir bu? Faylin tipi MS-DOS-da minimum 4 simvol deyir. Tamamilə yanlış deyir. Nəinki minimum 4, maksimum 3 ola bilər. Belə deyim, tip hissəsi mənə çaşdırmışdı. Bir də mənim orada belə bir sual da var idi ki, 3 və 8 deyir, amma sonra da burada deyir ki, 4 də ola bilər. Yəni, sonra onun uyğunda misal verilmişdir. Orada məsələn yazıb masterlərində bir. Həmin elə orada, yox, sual deyil məlim. Bu qaydanı oxuyanda orada görmüşdüm. Elə orada, aha, yazıb master nömrə bir orada yazmışdı. 4 də ola bilər, 4 və 5 simvola qədər ola bilər. Mən o cümləni tapa bilmirəm. O Windows son əməliyyat sistemi. Bəzən yazılıb, bəzən isə Windows son əməliyyat sistemi altında işləyən proqramlar. Aşağıda müəllim, aşağıda. Sonun 3-cü cümləsi. Hə, burada bu, hə, tapdım. Bu bəzən deyirsiniz, nə? Yox, amma bu abzası tam oxuyub anlamaq olar da məncə nə demək istədiyini. Gör burada nə deyir? Əvvəl deyir ki, MS-DOS əməliyyat sistemində 8-3 maksimum ola bilər. Sonra götürüb deyir ki, məsələn filan ola bilməz. Sonra başlayır Windows haqqında danışır. Windows əməliyyat sistemi yaranması ilə uzun adlı fayl anlayışından istifadə olundu. Windows əməliyyat sistemində fayl və qovluqların adlandırmasının uzunluğu 255 olur. Əsasən, ad genişlənməsi 3 simvoldan ibarət olur. Bəzən isə Windows 10 əməliyyat sistemi altında işləyən proqramlar fayl ad genişlənməsi 4 və ya 5 simvola qədər ola bilər. Hətta 6, 7 və s. icazə var. Əsas odur ki, tam yolu, yəni belə yazılış. Bu yazılış 255-dən uzun olmaz. Cümləni tam oxusaq, görərik ki, burada söhbət Windows-dan gedir. Bax, burada başlayır Windows haqqında danışmaq. O yuxarıdakı ilə bura eyni şey deyil ki, burada MS-DOS-dan danışılırdı. Aşağıda da başlayır Windows-dan danışmaq. Ayrı-ayrı şeylərdir bunlar. MS-DOS-da ad maksimum 8, genişləmə maksimum 3. Windows-da isə tam yolu
disk slash nə bilim qovluq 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 hər şey bir yerdə maksimum 255. Başqa 80-ə qədər kimdə nə sual var yazın. Bəli, təzə dərs keçmək niyyətim var. Dinlə çatdırarıq, o barədə danışacağım. Çatdırdığımız qədər. Yetmişdə 3 niyə doğru olur? 70-ci suala baxıram. Birinci, hansı fayl diskdə əlavə yer tutmaz? Aha. İçədə gözlüyünü zayılıyor. Hə. Əlavə yer tutmaz nə deməkdir? Mən əvvəl onu izahlayım sizə. Biz deyirik ki, bir klasterimiz 4 kilobaytdır da. Əgər bir faylın tutumu, məsələn, 8 kilobayt olarsa, 14 kilobaytı bura, 4 kilobaytı da o biri xanaya keçir. Yəni tam-tamla 2 dənə damağı tutur, 8. Amma bir faylın tutumu 7 kilobaytdırsa, o zaman 14 kilobaytı bura düşür, 3 kilobaytı bura düşür. Amma o 2 dənə klasteri çorladığına görə, nə qədər götürürük biz onu? 8 kimi götürürük. Deməli, bax, burada 7 olmasına baxmayaraq biz onu 8 kimi götürdük. Niyə? Çünki o 4-ə tam bölünməyən bir ədəd idi. Biz onu öz tutduğu yerdən yaddaşından daha artıq yer tutacağını tapdıq. Məsələn, A variantı 11 kilobaytdır. Onu 4-4 hissələrə böləndə 12 alınmış olur və yaxud da ki, 6 baxıram ki, 54-ə tam bölünməyəcək. Orada da eyni qaydada 52 götürəcək biz onu. Sonra sən burada yazmışsan ki, nə? 4. Hə. 4-ü niyə götürüblər? Ona görə ki, burada kilobayt deyil birinci növbədə. Burada söhbət megabaytdan gedir. Megabayt. 30 megabayt 4 kilobaytlıq yerlərə tam bölünəcəyimi? Onu mən necə tapa bilərəm? Onu mən belə hesablayaram ki, 30 megabaytı 200 dənə 4 kilobaytı böləndə tam alınır, yoxsa qalıq qalır? Megabaytı çevirəm kilobayta, 30 vurulsun, 210 kilobayt, 4-də 200-də 2-dir, yoxsa gedirlər, yerdə qalır 30, vur 200-də 8. Kəsir filan alınmaq ki, tam yerləşdi də. Burada megabayt da ona fikir vermək lazım idi. Sonra baxım, görüm neçə yazmışsınız. 73, sonra 76. Və 73-cü sualda, sadə mətin redaktorunda yığılmış sənəd 2048 simvoldan ibarətdir. Kodlaşdırma filan olmadığına görə mən artıq anladım ki, orada bir simvol bir baytdır. Onda 2048 simvol, elə 2048 baytdır da, belə çıxır ki. 2048 bayt, mən bunu 1024-də bölsəm, kilobayta çevirsəm, nə qədər eləyir? 2 kilobayt. Mən tapdım ki, faylım 2 kilobaytdır. Klasterim nə qədərdir? 4 kilobayt. Klaster nədir? Dama. O dəqiq yadva salırsan ki, bu damaların hərəsi bir klasterdir. Və bu damanın tutumu da ki, 4-dür maksimum, 4 kilobayt. 2 kilobaytlı klasteri oraya yerləşdirəndə yarısını tutdu, yarısı da boş qaldı. Bu fayl neçə dənə klasteri zəbt eləmiş sayılır? Bir klasteri tutmuş olur. Amma bizdən klaster sayını soruşmur. Bizdən soruşur ki, nə qədər yer? Həqiqətən, nə qədər yer? Bir klasterimizin tutumu qədər yer. Yəni, 4 kilobayt.
76 var idi bir de. 76-cı sualım. 76. Şey başa düşdüm deyəsən, amma bir varianta artıq götürmüşəm. Özüm biraz izah edə bilərəm. Yəni düz deyirəm yoxsa onu deyirəm. Bir baxım. Məsələn, birinci sualda səhvdir, çünki axırı S ilə qutarır, amma burada A ilə qutarır. Biri ona görə çıxır variantlar arasında. Həmçinin 3-də, 8-də də, 6-da da ona görə onları çıxırıq. 7-də isə A-dan əvvəl sual yazıb, yəni A-dan əvvəl mütləq bir simvol olmalıdır, amma 7-cidə A ilə başlayıb, ona görə 7-də olmaz. 2 ilə 5-də uyğun gəlir, amma 4-ü artıq götürmüşəm, 4-ü başa düşə bilmədim. O bilərdə bilmirəm, düz dedim ya, yox. Düz də izah edirəm indi. Laq başdan istəyirəm başlayayım. Bu sualda mən əminəm ki, uşaqların çoxu götürüb bir-bir, biri yoxlayıb, ikini yoxlayıb, üçü yoxlayıb, çoxu elə işləyir. Amma elə vaxtımız dəhşət çox gedər imtihanda. Yəni, o bizə səhv eləməz. Biz nə eləməliyik? Biz burada çıxdaş eləməliyik. 8 bəndin yanlışlarını ələməliyik. Məsələn, necə ələyəcəyik? Elə sənin başladığın kimi başlayıram mən. Mən görürüm ki, genişlənməsi C ilə qutaran olmalıdır. Amma 1 A-la qutarır, 3 A-la qutarır, 6, 8 A-la qutarırlar deyə bunlar 100% yanlışdır. Bir var 8-ində bir-bir yoxlayın, bir var artıq 4-də eləndi, getdi. Sonra baxıram ki, A-dan qabaq mütləq bir simvol var, amma harada o qayda pozulub? 7-də. İndi deyə bilərsiniz ki, bəlkə müəllim bu ortadakı A-da ondan qabaq nələrsə var, yenə də yox. Çünki A-dan qabaq bir dənə sual qoymaq, bir dənə şey olmaq deməkdir. Burada, məsələn, 5-də bu A-dan qabaq bir dənə nəsə var. Burada bu A-dan qabaq bir dənə nəsə var. 4-də də A-dan qabaq nəsə var. Amma 7-də, əgər bu A-dasa ondan qabaq bir dənə yox, 3 dənədir, yenə də səhvdir. Əgər bu A-dasa ondan da qabaq da heç nə yoxdur, yenə də səhvdir. Bu da getdi. Sonra harda səhv var, baxaq görək. Bax, burada da diqqətli olmaq lazımdır. A-na B-nin arasında ulduz sual qoyulması o deməkdir ki, nələrsə ola da bilər, olmaya da bilər. Amma bir dənə şey orada mütləq olmalıdır. A-na B-nin arasında mütləq gerək nəsə ola. İkidə o qayda ödənib, aralarında nəsə var. Beşdə baxıram o qayda A-na B-nin arası ödənib. Amma dörddə A-na B-nin arası yoxdur. Ha, başa düşdüm müəllim, ona diqqət eləməmişdim. Bildim niyə səhvdir dörd. Çox sağ olun. Deməz, 2 və 5 bizim mümkün hallarımızdır. Biraz açıq sualda olması istər-istəməz nəyəsə gözdən qaçırmağa səbəb olur. Yəni, adam bəzən nəyəsə ağlına gəlmirkən bunu yoxlayın, bunu baxın. Qapalı olanda rahatdır, artıq 2-5-i tapanda variant çıxır. Yəni, belə olanda geri maksimum diqqətli olasan ki, buradakı sualı da yoxlayın, buradakı sualı da yoxlayın. Ümumiyyətlə, ilk növbədə həmişə sualları yoxlayın. Harada görürsünüz, görün. Sualları yoxla, bunu, bunu, bunu ki, görək harada səhvlər var. Sonra başqa nəyimiz var? Çata bir dənə baxım, görüm nə yazmışdınız. 76-dan sonra sual yazılmayıb. Başqa kimdə 80-ə qədər sual var? Heç kimdə? Mən ümumiyyətlə, əksər uşaqların heç sualı verdiyini görmədim. Ümid edirəm ki, sizin də səhvlər və suallarınız elə bu verilənlərin içində var, getdi. Ona görə bir də əlavə olaraq nəsə yazmadı, soruşmadınız. Bir də istəyirəm bir şey göstərim elə kompüter açmışkən. Bax, bu klaster filan söhbətinə aiddirlər. Bax, bizim bu faylımız yaddaşda 8,76 kilobaytdır. Bunun öz real tutumu. Amma mən həmin faylın xüsusiyyətlərinə göz gəzdirsəm, həmin faylın xüsusiyyəti ilə bağlı açılan pəncərədə görə bilərəm ki, ölçüsünün 8,76 olmasına baxmayaraq, o diskdə 12 kilobayt yer zəbdidir. Bunun səbəbin artıq biz bir neçə testdə də elədik, yoxladıq. Niyə? Çünki bir klasterim deməli mənim neçə kilobaytdir ki, bu fayl 12-yə gəlib çıxıb. Nə uşaqlar? Bir klasterimiz deməli 4-dür ki, 8-i keçən fayl 4, o yarımçıq da birinə 3 dənə klaster tutub deyə yazılıb 12. Bunu öz kompüterinizdə də yoxlaya bilərsiniz. Burada da o qayda ödənməlidir. 10,7.
Veya daha biraz büyük bir şey olsaydı. Bak mesela bu 83.3'tü. O diskte ne kadar tutup? Hashtag 4. 84 tutup. Bu failimiz 10.7 de diskte ne kadar tutup? 12 tutup. 11. 12. 12. Ahı 4 4'tü. Aa, ben 4. Yuvarlalaştırma. 4. 4'e yakınlaştırır. Ha, 4 kilobayt demişsin. Hı. Yani. Fail eğer ne kadar yer tutur sualı verilirsə, onda klasterlerdeki həcmini klasterdə tutduğu yerə vururuq. Bir dəqiqə cümləni hələ anlamağa çalışıram. Fail eğer ne kadar yer tutur sualı verilirsə, onda klasterdeki həcmini klasterdeki tutduğu yerə vururuq. Yox. Yox, yox. Neçə klasterdir? Klasterin sayına, klasterin həcmini vurur. Klasterdeki. Hə, ay sağ ol. Klasterin həcmi, klasterin sayına. Bayağı indi düz oldu. Məsələn, bu fail bayaq ki, o Mickey Mouse olan, o 3 dənə klasterə yerləşdi. Sonra biz 3 dənə klasterə yox, sayı 3 dənəni vurduq, hərəsi 4-dür deyə sayının tutumuna vurduq da 12-lədir. Bəli, axırda düz yazdım. Başqa bu bölmə ilə bağlı, bu mövzu ilə bağlı kiminsə sualı var mı? Bu dərslə bağlı varsa soruşun. Yoxdursa mən rekordu dayandırdım.